imarətə daxil olanda sağ tərəfindəki hasarı göstərirdik. Bəli. İndi sol tərəfdə də bir tükürpədici fakt göstərəcək. Burada düşmən fakt qoyubdur. Bax, bu yəni fakt konkret ümumiyyətlə, ümumiyyətlə qəbir başıdır. Düşmən vəhşiliyinin daha bir bariz nümunəsidir. Baxın. Şərq aləmində olan tam müsəlmanlara aid olan qəbir daşının baş tərəf hissəsidir, baş hissəsidir, yəni baş daşıdır, el arasında deyirlər. Burada yanındakı da həmçinin. Burada da diqqətlə o tərəfdən izləsəniz, bu da həmin o qəbir daşlarından və bu hardasa 1850-ci illərə aid olan qəbirlərin daşından. Bəli, bəli, bəli. Ola bilər ki, bu müharibənin şiddətli dövründə, lap o işğaldan bir neçə gün əvvəl buralar dağılmış ola bilər. Bəli, dağılmışdır. Baxın, bir xeyli bir hissəsi xeyli bir hissəsi dağılmışdır. Yenidən hörülüb, bu qədər ətrafda ev uçurdublar. Bu qədər daş ola ola vəhşiliyin dərəcəsinə baxın ki, qəbir daşını, baş daşını götürür. Hasarı hörür. Görün nə qədər sadəcə bunlar. Sadəcə olaraq bunlar tariximizi dağıtmaq, tariximizi məhv etmək üçün. Adını qoya bilmədiyimiz bir millətdir. Nə qədər vəhşi, nə qədər insanlıqdan uzaq olmalısan ki, qəbir daşlarına bu qədər sayğısız, bu qədər vəhşicəsinə yanaşaraq oradan dağıdırsan, gətirirsən, sən hasara hörürsən. Belə bu dünya, bu tarixi mədəni abidələrə baxan beynəlxalq təşkilatlar, UNESCO, digər qurumlar, bax gəlsinlər, baxsınlar, inanmaq istəmədiklərini burada gözləri ilə bu iki divara hörülmüş qəbir daşının timsalında görsünlər. Və inşallah ki, biz bunları buradan götürəcəyik, icraçılarla, dövlətimizin köməyi ilə. Biz bunları buradan götürəcəyik. Lazım olan, əgər üstü oxunursa, üstünü oxuyacaq. Nəsə bunları yerində bərpa eləyəcək. Bunlar hamısı o hissədən gəlmiş xan, yenə deyirəm, Əsrizadə qəbirlərinin başdaşlarıdır. Bunlar yəqin ki, inşallah qoyulacaqdır yerinə. İmarət deyib biz abidəni ucuzlaşdırmayaq. Mənim fikrimdir. Hər nə deyirəmsə, bu mənim fikrimdir. Kimsə məndən razılaşmaya bilər. Bura xanigah. Qarabağda yeganə xanigah. Bu mənim fikrimdir. Şirvanşahlar sarayı. Əlincə xanigahı. Pir Saat xanigahı. Bir də deyərdim ki, Ağdam xanigahı. Mən bunu deyərdim. Bu mənim fikrimdir. Niyə? Baxın, oradakı tikillər var, deyirik Pənah xanın sarayı. Xeyr, o saray deyil. O yerləşkədir. O yaşayış yeridir. Pənah xan kimi səltənət sahibinin elə imarəti ola bilməz. Bu, gəlin, hər şey öz adıyla çağıraq. Oraya yaşayış yerdir. Nə tər ki, Şirvanşah qışı qalardı Bakıda, özünü orada türbələrin ətrafında bir ev tikmişdi. Gözəl və sadə. O xanigahdır. Xani sözü nədir? Ev. Yəni, oturaq yeri. Orada Pənah xanın oturaq yeridir. Yəni, ora xanigahdır. Yəni, gəlin, bunu biz səhv salmıyor. Bu mənim fikrimdir. Kimsə mənlə razılaşmaya bilər. Amma ora xanigahdır. Ora imarətdən də böyükdür. İmarətdən də yüksəkdir. Deməli, Pənah xanın nəsli dəfn olunan, türbələr tikilən bir yerdir ora. İndi baxsaq, daş divar ki var. Daş divar həmin xanigahın, imarət dediyimiz yerin divarlarıdır, sərhəddidir. Ümumiyyətcə, mən buranı xanəgah adlandırardım. Yəni, Pənah xanın imarəti yox. Olsun ki, Pənah xanın elə xanəgahı. Çünki burada hamam da var, o hissədə karvansara var və burada deyək ki, türbələr var, görürsünüz, türbələr yanaşıdır. Burada qəbirsanlıq salınıb və s. Böyük ərazidir, hektarlarla ərazidir. Bura Pənah xanın xanəgahı desələr, daha məqsədə müvafiq olar, daha məntiqə müvafiq olar. Amma bura Pənah xanın imarəti demək, mən deyərdim ki, Pənah xan səviyyəsini indirmək deməkdir. Pənah xanın adına layiq deyil. Gəlin, bunu həqiqəti deyək. Hökmdar sinfi idi. Hökmdar sinfindən hamı razı ola bilməzdi dünyanın. Heç yerində belə şey olmayıbdı. Və mütləq öz qəbirlərini öləndə yaşadıqları yerin yaxınlığında həyata keçirdirdilər, vəsiyyət eləyirdilər, basdırılırdılar. Və bu da qorunurdu. Mütləq qorunurdu ki, yaşadıqları müddətdə onların qəbirlərinə heç kim daxil olmasın, müdaxilə etməsin və s. Qəbirsanlığın içərisində bütün tarixi mənbələrimizdən, Qarabağnamələrdə xüsusilə vurğulanan 3 ali günbəz deyilən günbəz var idi. Ümumiyyətlə, türbələr haqqında qısa bir məlumat verim ki, bu türbələr xüsusi olaraq Qarabağda və Azərbaycan digər bölgələrində mövcuddur və dini rəhbərlərə və hökmdarlara, xanlara məxsus olurdu.
Türbələrin adətən iki hissəsi olurdu. Üst gördüyümüz hissə və alt hissədə kamera. Və bastırılan insanlar orada olurdu. Bütün bu türbələrin hər birinin nəzəriyyəyə görə aşağı kamerası olmalıdır. Və burada da gördüyümüz kimi çökək yerlər var. Gələcəkdə ola bilsin ki, buralar atılandan sonra onun girişi də tapılar və artıq biz içəridə dəqiq neçə qəbrin də olduğunu müəyyən etmiş olarıq. Ola bilsin ki, içəridə həmin epitafiyaların bir nümunəsi də var, yazılar var. Artıq dəqiq kimlərin qəbirləri olduğu var. Üzü buradan tutmuş, üzü bu tərəfə xan ailəsindən olan, xan nəslindən olanların məzarları var idi. Mənim yadıma gələn 36 dənə məzar başdaşı ilə burada var idi. Məsələn, burada bizə demişdilər ki, və o vaxt o tarixçilər bura gəlirdi, Zahid Məllimgil burada abadlıq işləri aparanda, bərpa işləri görəndə, o tarixçilər sübut eləmişdi ki, burada Gövhər ağanın qəbiridir, bax bu hissədə. Yəni, bu sinə daşı olan hissə mənim dəqiq xatirimdədir. Burada isə Xanbikə xanımın qəbiri idi. Xurşud Banu Natavanın qızı, yəni Xasay xan Usmiyevin qızı. Və buradan başlayırdı məzarlıq. Düz o arxa barının yanına qədər və sonra buradan tarixçilər gəlib 3 dənə də məzarlıq o hissədən tapmışdılar. Divarın dibində? Bəli, divarın dibində 3 dənə məzarlıq var idi və sinə daşları var idi. O sinə daşlarından biri budur. Bu sinə daşı oradaydı. Orada 3 dənə qəbir var idi. Onu da o tarixçilər müəyyən eləmişdilər ki, Xurşud Banu Natavan xanımdan Hüseyin bəy Qarabağının evladlarıdır. Yəni seyidlərdir onlar orada dəfn olunanlar. Və bu günbəzlərin sağ tərəfində, evin hamam kompleksinin qarşısında da üzü düz imarətin sonuna qədər, çıxışına qədər burada çox qəbirsanlıqlar var idi və çox hörmətlə Ağdam cəmaatı ehtiram edirdi və buranı ziyarət edirdi ki, burada seyidlər var, məsələn, xanın nəslindən var, xan ailəsinin nəslindən, kökündən var. Hətta gəlib burada o zamanında otlanan vaxtı, filan vaxtı buranı çox gözəl abadlaşdırırdılar. Gəlib burada kömək edirdilər, könüllü işləyirdilər, təmizləyirdilər. Hətta mən görmüşəm, Xuraman Abbasova burada gəlib qəbirlərin üstünü təmizlədiyini görmüşəm. Ümumiyyətlə, imarətdə əsas 3 türbə olubdur. Buna Qarabağ namələrdə də 3 ali günbəz deyirdilər. Bu, Qarabağ xanlarının övladlarına və özülərinə məxsus olduğu həmişə yazılırdı. Lakin onu deməliyik ki, imarət bir neçə dəfə müharibələr dövründə dağıdılmışdı. Bundan biri Qarabağ namələrdə də göstərildiyi kimi Şah Qacar tərəfindən Qarabağdan Tiflis üzərinə gedən zaman imarəti və türbələri dağıtdığı göstərilir. Bu, müxtəlif Qarabağ namələrdə var. Sonradan yazırlar ki, Mehdiqulu xan yenidən bərpa eləyir. Mən ona inanmıram əslində, Şah Qacar qatı şiə idi və burada da seyid qəbri var. İnanmıram ki, o dağda. Sadəcə bunu rusların o vaxt, o dövrdə yəqin Qarabağ naməyə saldırıblar. Lakin bir məsələ də ondadır ki, belə bir məlumata da rast gəlinir ki, arxiv sənədlərində ruslar Qarabağ xanlığını işğal edəndən sonra 1822-ci ildə bildik ki, Qarabağ xanlığını ləğv elətdirdilər və artıq 23-cü ildə Qarabağda bütün kəndlərin, əhalinin statistik təsvirini apardılar. 1823-cü ildə həmin rus sabitləri imarətə də gəlirlər. O da arxiv sənədlərində var. Və imarətdə həmin üç günbəzin olduğunu və buzxananın, bir də ki, imarətin özünün olduğunu göstərirlər və göstərirlər ki, Mehdiqulu xan bərpa eləyibdir. Bağı da bərpa eləyib, bağ ehsan kimi əhaliyə paylanır, buz da ehsan kimi paylanır və vergi alınmır bu ərazidən. Lakin 15 il sonrakı sənədlərə biz baxanda, şəxsən mənim rast gəldiyim belə bir sənədlər oldu ki, Mədətovun Qarabağda bilirsiniz ki, rusların hərbiçilərindən biri bu ərazinin komendantı idi, idarə etməsi ilə məşğul olurdu. Erməni əsilli Mədətov tərəfindən imarətdə Mehdiqulu xanın babalarının, atalarının künbəzlərini dağıtması haqqında Mehdiqulu xan tərəfindən şikayət var.
komissiya təşkil olunur və xüsus araşdırma aparılır. Hətta türbələrin bərpası üçün pul da ayrılır. Lakin sonradan bütün işlər dayandırılır. Görünür ki, qəbul edilmir onun şikayəti. Üzərindən keçilir. Mədətov haqqında da heç bir cinayət işi qaldırılmır. Həmin dövrdə Mədətov çoxdan ölmüşdü artıq. Yəni, faktdir ki, Qarabağnamə ilə də təsdiqlənən üçüncü türbə erməni əli ilə dağıdılıb. Bəli, bəli. Konkret olaraq Mədətovun dövründə dağıdıldığı, yəni şübhə çəkmir də, bir neçə artıq sənədlər onu deyir. Ümumiyyətlə, Məşədi xanım Nemətova bura gələndə 60-cı illərdə cəmi 2 dənə türbə görür. Qalanları tamamilə xaraba vəziyyətində olur. Özü də yazıbdır ki, 2 türbəyə rast gəldim. Və mənim də əldə etdiyim 20-ci illərin şəkilləri, 40-50-ci illərin şəkillərinə, fotolarına baxanda yenə də ikisini görürəm. Əsas birinci, ikinci. Bunlar 85-ci ildə bərpa olunan hissələrdir ki, o da yarımçıq bərpa olunubdur. Və mən içərisində də artıq baxmışam, quruluşundan da görürəm ki, müasir bərpa özünü göstərir. Burada 5 dənə kümbəz var. İkisi yarımçıq kümbəzdir, üçü tikilibdir. Ən birinci başlayır yarımçıq kümbəz, Pənahəli xanım. Kümbəzidir, birinci başdakı, o divarın dibindən. Sonra gəlir Mehdiqulu xanın kümbəzi qəbiri və onun üstündə də yazılar var idi. Qarabağ xanı o vaxtı belə yazırdılar, Mehdiqulu xan. Bu kümbəz Sərzalı xanındır. Bura İbrahim Xəlil xanındır. Burada Mehdiqulu xan vəfanın qəbiridir, Xurşudbanın Atavanın oğlu. Polkovnik Çara, belə Ruscan yazılmışdı, ancaq Ruscan idi burada. Sın Xurşudbanın Atavana, Mehdiqulu xan vəfa bu kümbəzin üzərinə. Bunun da içərdə yenə sinə daşı var idi. Təəssüf ki, dağılıbdır. Biz bu kümbəzlərin içərisində oynamışıq. Uşaqlığımız keçibdi. Gizlinpars oynayırdıq axşam tərəfləri. Hər adam imarətə girə bilmirdi, amma biz girirdik. Bu kümbəzlər bizim saxlanış yerimiz idi. Və yaxud Əlsəndə oynayırdıq, qaçırdıq, başına dolanırdıq, heç kim tuta bilmirdi. Yəni, bizim uşaqlığımız burada keçir və bura müqəddəs bir yer olub. Yəni, o dövr mənim uşaqlıq yoldaşlarım və ondan böyüklər bilir ki, biz bura həmişə görgah kimi baxmışıq. Biz buranı ondan sonra, buranın qorumağın, təmizliyin, kiminsə burada artıq hərəkət eləməməyinin, futbol vaxtı gəlib burada düzülüb buranı qoruduğumuzun, Qarabağın futbolunda çox adam yığışırdı bura, hətta bu barlardan baxırdılar içəri. Biz Allah şahiddir ki, burada durub buranı qoruyurduq. Məhərrəm kişi də çox vaxtı bizlə olurdu burada. Dururdu ki, ərə girməyin ora, ədə girməyin ora, ədə girməyin ora, biz buranı qoruyurduq. Və lazım olanda da buranın təmizliyinə, yaxşı burada artizan var idi, gözəl bir şirin su artizanı vurmuşdular. Bütün həm dörd öylə qonşuya insan kimi gedirdi, həm də imarəti sulamaq üçün idi. Və bu qonşular, bağzat, hamısı bura çox gözəl bir sıx bağ idi. Hər cür ağaç var idi, gözəllik var idi. Ümumiyyətlə, imarətdə mövcud olan bu günbəzlər haqqında istər yerli xalqın dilində, istər tarixi mənbələrdə və istərsə də arxiv sənədlərində müxtəlif məlumatlar var. Bugün burada sırf arxiv sənədlərinə istinad edərək məlumat vermək istərdik. Qarşısında dayandığım birinci türbə Xanoğlan türbəsi adlanır. Xanoğlan türbəsini müxtəlif versiyalar deyirlər. Nə üçün belə adlanıbdı? Əslində, birinci türbədə Qarabağın birinci xanı, Pənhali xanın atası İbrahim Xəlil ağa dəfn olunubdu və ondan sonra gələn onun nəslinin davamçıları yenə də bu günbəzdə dəfn olunubdu. İbrahim Xəlil ağa 1742-43-cü illərdə türbədə dəfn olunubdu və vaxtı ilə türbədə kitabə saxlanılıbdı. 1910-cu ilə aid Azərbaycan Dövlət Tarix Arxivində 290-cı fonda saxlanılan Qafqaz Ruhani İdarəsinin bir məktubuna diqqətinizi çəkmək istəyirəm. Həmən məktubda kitabənin üzəri Şuşada yerləşən Şiə Ruhani Qadısı tərəfindən köçürülərək göndərilir. Birinci kitabə İbrahim Xəlil ağaya məxsus olur. Onun ardınca həmən türbədə rast gəlinən ikinci kitabə Mehdiqulu xana məxsus olur. Üçüncü kitabə Mehdiqulu xanın 1828-29-cu illərdə az yaşlı oğluna həsr olunur ki, ad orada göstərilməmişdi. Bundan sonra kapitan Kərim ağanın və Abbas bəyin kitabələri mövcud olubdur. Ən son olaraq
Xoşudbanın Atavanın oğlu, birinci övladı Mehdiqulğan Bəfanın 1900-cü ildə bastırıldığı həmən bu türbədir. Həmin vaxtdan Ağdamda, Qarabağda hər kəs artıq türbəyə Xanoğlan deməyə başlayır. Çünki belə bir versiya var ki, Mehdiqulğan Bəfaya Qarabağda Knyaz deyə müraciət edirdilər. Lakin anası Xanoğlan, xanın nəslindən gələn və rəsmi sənədlərdə də varis olaraq göstərilən Mehdiqulğan Vəfa burada basırıldıqdan sonra artıq türbənin adı Xanoğlan deyə çağırılmaya başlayır. Demək, gördüyümüz bu ərazidə ən qədim əslində türbə də birinci türbədir və ən son basdırılan türbə də birinci türbədir. 18-ci əsr götürülür bu türbələrin içərisində. Digər ikinci türbə Ağdam cəmaatının dilində Seyid türbəsi də deyilirdi. Əslində, biz 1910-cu il sənədində Sagana, yəni pir kimi də olduğunu görürük, yazırlar və Seyid Həmid övladı olan Səfiqulu adlı Seyidin türbəsi olmuşdu. Daha sonra görünür ki, Pənaxan özü öz vəsiyyətinə görə gətirilib və elə həmin Seyidin yanında bastırılıbdı. Əlimizdə olan tarixi sənədlərdən və arxiv sənədlərindən yalnız iki nəfərin orada dəfn olunduğunun sübutları vardır. Bu versiyaları, arxiv sənədləri və tarixi mənbələrlə təhlil edərsək, həqiqətə ən yaxın olanı Pənahəli xanın ikinci türbədə dəfn edilməsi versiyasıdır. İkinci türbədən sonra dairəvi gördüyünüz türbə yalnız bir tədqiqatda xatırlanır. 20-ci əsrin 20-ci illərinin sonlarında əraziyə gəlmiş tədqiqatçıların işindədir. İçərisində kitabə aşkar olunur. Kitabədə Gəncə xanı Şahverdi xanın qızı Tuti bəyimin qəbri olduğu müəyyən olunur. Tuti bəyim İbrahim Xəlil xanın həyat yoldaşı olur. Sonrakı tədqiqatlarda biz bu məlumatlara rast gəlmirik. İmarətdə dairəvi bir türbə kimi olan yer var, amma dəqiq o olub-olmadığını da deyə bilmirik. Üçüncü türbə Mehdiqulu xanın digər bir övladının türbəsidir. Arxiv sənədlərində bu türbədə İbrahim Xəlil ağa adında onun bir övladı olduğunu və 1818-ci ildə dəfn edildiyi haqqında məlumat var. 1920-ci illərin axırlarında imarətə gəlmiş elmi tədqiqat qrupu türbənin içərisində həmin daş yazıya da rast gəlir və onun üzərində köçürürlər. İmarət qəbirstanlığında bir İbrahim Xəlil ağa, birinci Qarabağ xanının atasıdır, bastırılıbdır birinci türbədə. Ondan sonra bir İbrahim Xəlil ağa, üçüncü Qarabağ xanı Mehdiqulu xanın övladının türbəsidir. Yəni, öz ulu babasının adını övladına qoyur. Bütün Azərbaycan tarixşünaslığında bəllidir ki, Mehdiqulu xanın oğul övlad olmuyor. Heç bir mənbədə bu göstərilmir tarixi. Hətta Rus zabitləri bir-birlərinə raport yazarkən lağ edirdilər ki, onun övladı, oğul övladı yoxdur. Bilirik ki, yeganə övladı Dürri Yekta Nataban olubdur. Sadəcə, arxiv materiallarına baxanda artıq türbənin içərisində aşkar edilmiş epigrafik məlumatlar onu deməyə əsas verir ki, iki övladı olubdur. Və onların hər biri doğularkən çox az yaşlı vaxtlarında da ölübdür. Birinə ad qoyulubdur İbrahim Xəlil ağa. Həmən bu türbədə bastırılıbdır. Digərinin isə adı yoxdur epigrafik material mənbədə. Dördüncü artıq türbə bəzi mənbələrdə İbrahim Xəlil xan haqqında, bəzi mənbələrdə Pənah xan haqqında deyilir. Lakin arxiv sənədlərinə istinad edilən heç bir yazı əlimizdə olmadığına görə dəqiq məlumatı deyə bilmirik. Yəni, pasportunda da istinad verilməyibdir. Və rəsmi sənəddə yazıbdır ki, biz girdik kitabəsini tapmadıq. Kitabə yoxdur içində. Yəni, qəbrin kimə aid olduğu kitabə ilə sübut olunur. Yəni, o yarı uçuq künbəzin kimə məxsus olduğu rəsmi mənbələrdə bilinmir. Bilinmir. Amma xalq arasında o Pənah Əli xandır. Yox, rəsmi pasportunda da Pənah xandır. Hal-hazırda qrup işləyir bunu. Bəlkə mənim dediyimin əksi çıxacaq. Pənah xan o çıxacaq. Bu dəqiqə Azərbaycan elmində əsas götürülən odur. Bəlkə tədqiqatlardan sonra Pənah xan o çıxacaq. Yəni, hələ tədqiqatlar bəli. Deyir. Çünki biz Sovet dövründə tədqiqat aparılmayıb. Tədqiqat belə deyə, Sovet dövründə müəyyən bir çərçivəyə salınıb. Belə aparın. Ona görə də siz bir şablon görürsünüz. Budur, budur, budur. Əslində, çox çətindir Qarabağ tarixi.
Amma indi artıq tam sərbəstlik, işğaldan da təzə azad olunub torpaq, indən belə tədqiqat aparılmalıdır. Həm də bura indi gəlib baxa bilirik, indi görə bilirik, ölçə bilirik. Məsələn, mən türbələr arasında bayaq məsafəni ölçürdüm. Çünki mən bilirəm, birinci türbədən sonra neçə metr cənuba doğru hansı türbə olmalıdır. Məndən qabaq gələn alimlər bunu sənədləşdiriblər. 20-ci əsrin əvvəllərində gəliblər, 1910-cu ildə deyilibdir. Hər bir şey sənədləşdirib. Mən ona görə metrələrlə ölçürdüm ki, düzgünmü görürəm. Düz gəldi mi? Bəli, düpbə düz gəldi. Yazıb 5 metr, aralarındakı məsafə ölçdüm 5 metr idi, birinci ilə ikincini. İnsan sümükləridir. Bu, burada olan qəbirlərin, dağılan qəbirlərin sümüyündəndir. Bu, kəllə sümüyüdür. İnsan kəlləsinin sümüyüdür. Yəni, burada daha çox idi. Biz keçən səfər onu sümüy olduğuna görə bastırdıq. Bura hamısı qəbir yerləridir. Gördüyünüz kimi buraları dağıdıblar. Çox bərbat bir vəziyyətə gətirib çıxardıblar. Yəni, vandalizm, nə bilim, vəhşilik. İlk baxışda tamamilə boş görünən bu ərazi əslində qəbirsanlıq olub. Künbəzlərlə imarət kompleksinin qarşısındakı ərazidir bura. Kənardan baxanda düzənlik kimi görünsə də, kol-kosun içinə girib gəzərkən burada qəbirləri görmək mümkündür. Bax, mən indi iki qəbirin arasında dayanmışam. Bu bir qəbir yeridir, bu bir qəbir yeridir, orada bir qəbir yeri var və dolaşdıqca qəbir yerlərinə və onların qırılıb tökülmüş baş daşlarına rast gəlmək mümkündür. Bax, elə burada biri, bax, o baş daşlarından biri burada yanımdadır. Bax, üstünə də Nəbiyev Akif yazılıb. Allah bütün dünyadan köçənlərə rəhmət eləsin. Bütün qəbirstanlıqlarımız kimi ermənilər buradakı qəbirlərdə darmadağın eləyiblər. Burada tarixi qəbirlər də var idi, onların yeri bəlkə də artıq tamamilə itib. Maraqlıdır ki, bizdən bugün burada çəkilişdə olan yerli sakinlər deyirlər ki, ümumiyyətlə, imarət ərazisində müxtəlif infrastrukturun tikintisi üçün aparılan qazıntılar zamanı insan sümüklərinə rast gəlinib. Bu da onu deməyə əsas verir ki, ümumiyyətlə, bax, bu imarətin bu gördüyümüz hasarları içərisində ciddi bir elmə əsaslı qazıntı axtarış işləri aparmağa ehtiyac var. ...1972-ci ildə bu gördüyümüz yerdə kafe tikilirdi və burada qazıntı işi getdi. O vaxt bunlar burada yox idi. Və bu gördüyümüz yerdə qazıntı getdi və bu zaman mən burada insan kəlləsi tapdım, sümüyü öz əlimlə. Bir də sümüklər vardı. Yəni, haradasa çox üzdəyədi, yəni dərində deyildi, haradasa bir 20 santı, 30 santı dərində idi mənim kəllə sümük. Həmən sümüklər imarətə giriş qapısından sol tərəfdə, təxminən 2 metr sol tərəfdə. Və onu biz həmən burada iş aparan insanlara təhvil verdi ki, başqa yerdə bunu bastırsınlar razı. Burada da bu künbəzin arxasında da 16-17 dənə daş var idi, böyük kitabələr var idi yəni. Onların içərisində çox növdə kitabələr var idi. Əhməd Ağalı istiqamətindən, o Papravənd Boy Əhmədli istiqamətindən gətirilmişdi bura. Yəni onları bilirdik. Biz bu künbəzin arxasında bir kompleks düzəlmişdi onlar. İşğal zamanı dağıdılıb, bax, bu vəziyyətə salınan ikinci künbəzin ətrafındakı daş yığınının içərisində nələr yoxdur? Əvvəla, ətraf doludur bu cür kərpiçlərlə. Görürsünüz ki, bu künbəzin üstü kərpiclə hörülüb, özdə qalın bir neçə sıradan. O dağılarkən bu kərpiclər ətrafa səpələnib. Burada müxtəlif ölçülü, çoxlu qırmızı kərpiç var. Bərpa zamanı bunlardan öz təyinatı üzrə istifadə etmək mümkündür. Sonra, işğaldan biraz öncə Ağdam Tarix Diyarşünaslıq Muzeyi imarət ərazisində yerləşdirilmişdi. Bax, bu otaqlarda
həm də Ağdamın müxtəlif səmtlərindən toplanmış qədim tarixi daşlar, qədim tarixi abidə nümunələri də gətirilib burada açıq havada düzüb sərgiləyirdilər. Ağdam işğaldan azad olunandan sonra bu ərazidən onların bir neçəsi toplandı, səliqə ilə bax o hissədə yığılıb. Bir hissəsi isə bax bu ətrafdakı elə daşqalağının içərisindədir. Bax o görünən daş da həmin nümunələrdən biridir. Sonra bax bu daş. Bu daş. Bu daş. Həmin o qədim tarixi daş nümunələrindəndir. Bu isə xan qızının hamamının ortasında olan xalq arasında Göbək daşı adlandırılan həmin o hamamdakı daşdır. Olduğu kimi qalıb, necə oradan bura qədər gəlib çıxıb bunu demək mümkün deyil, amma bu da həmin daşdır. Sovetlər dönəmində imarət kompleksində muzey açılır və bu muzeyə Qarabağın bəzi yerlərində aparılan arxeoloji və yerüstü araşdırmalar zamanı aşkar edilən çox önəmli olan qəbrüstü abidələrin ayrı-ayrı formaları bura daşınıb gətirir və həyətində bunun, bax bu türbələrin yanında açıq səma altında ekspozisiya yaradılmışdır. Biz bu barədə məlumatımız var həm də elmi ədəbiyyatdan, amma bu günləri çox təəssüf ki, qalan o boyda muzeydən budur. Konkret olaraq nəyi demək istəyirəm? Biz burada nəyi görürük? Birinci faktor. Azərbaycan xalqının etnogenezinin əsas komponenti olan, türklərə aid olan baş daşlarındakı bütün ideyalar sona qədər davam eləyibdir. Hətta İslam qəbul ediləndə də. Bunu indi sübut eləmək üçün mən sizə arxeoloji qazıntılardan daha dəqiq desək, Boy Əhmədlidən rəhmətlik arxeologumuz Qarabağlı, Ağdamlı olan Rəşid Göyüşevin qazıntıları zamanı aşkar edilən, bax belə balbal formalı qəbrüstü heykəl insan obrazına aid olan, bax belə bir qəbrüstü abidə var və biz qəbrüstü abidədə çox maraqlıdır ki, insan necə basdırılıbsa, o şəkildə də onun heykəli göstərilib. Mən bunu demək istəyirəm. Türklərin qəbirlərində dəfn etmə adətində əllərin sinəyə doğru olması, bükülü vəziyyətdə basdırılması bu günə qədər harda aşkar edilirsə, o cümlədən də Cənubi Qafqazda, Azərbaycanda bu sözsüzdür. Biz bunu bilirik. Və biz burada da eyni ilə insanın əllərini iki əlini sinəsinə tutaraq başını sanki tanrıya göyə, Allaha deməyək, tanrıya tərəf dua etmə formasında və bununla da dünyasının dəyişməsi komponentini izləyirik. Yəni, ən qədimi budur. Bu, ən qədim Qafqaz ərazisində olan türklərin varlığını sübut edən qəbrüstü abidə növüdür. Çox təəssüf ki, burada bir dənəsi qalıb. Bunun iki dənəsi də içəri şəhərdə Qız Qalası abidəsi ilə üzbəüz açıq səma altında kompleksdə biz göstəririk. Digər bir mühüm qəbrüstü abidələr burada bizə aid olan, bizim totemlərimiz olan qoç tipli və at tipli qəbrüstü abidələrdir ki, bunların kökü Albanlardan başlayırsa, təsəvvür eləyin ki, İslamın qəbul edilməsinə baxmayaraq, Qərbi Azərbaycanda, Qarabağda, Gürcüstanın bir çox indiki Azərbaycanlıların yaşadığı yerlərdə 16-cı əsrin sonlarına qədər üzərində ərəb yazıları olmaqdan bax bu cür qoç tipli və at tipli qəbrüstü abidələr qoyurlar. Yəni biz Tanrıya inamımızı hələ totemizmlə də qorumuşuq, ata inamı, ata ehtiramı, qoça ehtiramı, qoça inamı saxlayaraq yazıları dəyişmişik. Bax burada bir neçə abidəni mən sizə göstərəcəm. Amma qədim adət ənənələrimizi saxlamışıq. Məsələn, gördüyünüz bax bu at tipli qəbrüstü abidənin üzərində insanın dəmirçi olmağını görürük. Çəkic, mismar və zindan obrazı var. Yəni burada artıq heç də lazım deyil. Kişi olubdur, at üstündə bu insan çörəyini qazanıbdır və onun sənəti yaşadığı müddətdə, əmək verdiyi müddətdə dəmirçi olubdur. Və yazıya o qədər də ehtiyac olmur. Yazı yazanda da sadəcə insanın adını ola bilər yazsınlar, amma burada o məlumatları da görünür çıxardıblar qalmayıbdır. Və yaxud da başqa bir, bax bu cürlə at tipli, yəhərli, yüyənli, əməlli başlı Qarabağ tipinə aid olan at görmək istəyiriksə, bugün Qarabağ atlarını az miqdarda qalıbsa da bu bizə kifayətdir. Burada biz at əlhəsəsi nümunələrini də görürük. Yəhərini, yüyəngisini, üzəngisini, hər bir şeyi görürük. Və mən bir şeyi də qeyd etmək istəyirəm ki, bu qəbrüstü abidələrdə bütün Azərbaycan, etnik Azərbaycan, tarixi Azərbaycan ərazisində baş hissələri hamısı məhv edilibdir. Bunun da səbəbi xristianlıqla əlaqəlidir. Qafqaz Albaniyasında xristianlıq qəbul edilən də
onlar bu totemizm əlamətlərini məhv etmişlər birinci dəfə. Sonra da İslam gələndə bunu məhv elədilər. Buna baxmayaraq bizim xalqımız dediyim kimi 16-cı əsrin sonuna qədər öz inanclarını, ilkin inanclarını bax bu daş abidələrdə qoruyub saxlamışdılar. Və üçüncü tip burada çox maraqlı, Azərbaycan üçün çox nadir olan və elmdə sənduqə tipli olan qəbrüstü abidələrdir. Yeri gəlmişkən deyim ki, sənduqə tipli qəbrüstü abidələr Qarabağın özünə aid olan bədii daşıyılma məktəbinin ən gözəl nümunələridir. Yəni, çox incə işlərdir. Burada sanki insan həyatının üç səviyyədə davam etməsini, göy, yer və yerin altı göstərilir və yuxarı hissədə də onun artıq öldüyü sanki göstərir. Bax, belə bir interpretasiya verirlər alimlər. O cümlədən də mən də bunu belə qəbul edirəm. Yazılar gördüyünüz kimi, bunlar da çox azdır. Nə qədər də ərəb dilini mükəmməl bilən alimlərimiz olsa, orta əsrlərdə, xanlıq dövründə, mirzələrimiz, üləma əhli olsa da, görünür ki, bax, bu daşları düzəldən, yəni qəbristə abidələri düzəldən ustalar daha çox öz dini dünya görüşlərinə yer veriblər. Daha çox özlərinin obisi dünya ilə əlaqədar olan dünya görüşlərini bu daşlara çeviriblər. Ona görə də biz burada çox sadə yazılar görürük və əsas etibarilə Azərbaycanın 17-18-ci əsrlərində daha çox yayılmış Təbriz Miniatür Məktəbinin bir qolu olan nəstəlik xəttini görürük. Və nəhayət mənim burada sizə göstərmək istədiyim Hətta Avropanın bir çox yerlərində də geniş şəkildə yayılmış. Bax, bu tip sanki qəbrin, daha doğrusu tabutun özünün simvolu formasında olan qəbrüstü abidədir. Sanki tabutdur, özü yerin altındadır, amma tabut üzərindədir. Mən bir qədər haşiyə çıxmaq istərdim burada icazənizlə. Etrusklarda da eyni ilə qəbrüstü, bax, belə abidələr olubdur. Amma onların üzərində insan obrazları var. Və bəzi bizim alimlərimiz bizim etrusklarla qohumluq əlaqələrimizi bununla da əlaqələndirirlər. Və orada gördüyünüz eyni tipli, bax, bu üzəri tabut formasında olan qəbrüstü abidədə, baxın görün, yazı nə buydu yazılıbdır. Nə qədər böyüklükdə yazılıbdır. Və bu hissələrdə qoyulan, burada da mütləq su üçün yer qoyurdular. Sanki ölüyə su çatmalıdır. Bax, belə bir maraqlı bunların kompozisiyası var. Nəhayət, sonuncu qəbrüstü abidə bizim üçün çox maraqlı olan, mən xahiş edəcəm, bax, o türbələri də göstərərsiniz. Türbələrin üzərində, bax, o yuxarı hissəsinin sanki Allahın qarşısında başlarını əymiş formasında göstərməsidir. Yəni, insan rəhmətə gedibdir, dünyasını dəyişibdir və başını əyir Allahın tanrının qarşısında. Çox maraqlı bir formadır. Bu formada olan qəbrüstü abidələr, yenə də deyim ki, axtarsanız Azərbaycanın çox yerində tapa bilməzsiniz. Məhz bu şəkildə. Belə bir versiya var ki, bu obrazın ümumiyyətlə qədim türklərin ən qədim inancı olan tisbahalara inancla əlaqələndirirlər ki, tisbahalar da sanki bax, bu formada başlarını qaldırıb, gözləri burada görünür, burnu burada görünür, baxmağı bilirdilər. Bax, belə bir inanc. Yəni, burada gördüyünüz qəbrüstü abidələrin hamısı İslama qədər ki, dini inanclarımızın birbaşa faktlarıdır. 16-cı əsr olsun, 17 olsun, 18 olsun, 20-nin əvvəl nə qədər? Məhz etnik Azərbaycan torpaqlarında bax, bu cür qəbrüstü abidələr daha çox Qarabağda yayılmışdı və onlar da daha az miqdarda bugün bizə gəlib çatdılar. Nəhayət, klassik İslam dönəmi, klassik burada artıq heç bir şübhəmiz yoxdur. Sinə daşı deyirik biz buna. Sinə daşı tipində qəbrüstü abidədir. Burada mütləq Qurandan insan ölümü haqqında, insanın nə zaman cənnətə gedə biləcəyi haqqında ayə var və insanın öldüyü tarix burada 1321-ci ildir. Bu 20-ci əsrin əvvəllərinə gəlib çıxır. Bu nəyə göstərir? Bu onu göstərir ki, 20-ci əsrin əvvəllərində belə Qarabağ ərazisində yaşayan əhali özlərinin ölənlərini mütləq Qurana uyğun olaraq artıq basdırırdılar və daha yaxşı Qurana istinad edirdilər və bir növ rəhməti bax, bu ayələr vasitəsilə çox sadə, amma çox lakonik şəkildə çatdıra bilirdilər. Deməli, Azərbaycan türkləri yaşadıqları müddətdə bu ərazilərdə, tarix etnik torpaqlarında hər zaman həyat tərzləri ilə bərabər, həyata baxışları ilə bərabər həm də dini dünya görüşlərini ən azından bax, belə bir qəbrüstü abidələrin çox saylı formalarında qoruyub saxlamışdılar. Ümumiyyətlə, imarətlə bağlı ermənilərin məkirli planı 19-cu əsrin 80-ci, 90-cı illərindən başlayıb. Amma sonrakı tədqiqatlar sübut etdi ki,
imarət nəinki Qarabağ xanı Pənah xan daha qədimə aiddir. Çünki 1920-ci illərin sonlarında bura gələn Tədqiq Tətövbə Cəmiyyətinin tədqiqatçıları bu qəbirsanlıqda 1174-cü ilə aid mərhum Niyaz yazılan bir qəbirə də rast gəlirlər və onun da üzərini çıxardıblar və artıq bu elmi ədəbiyyatda nəşr olunubdur. Bu özü sübut edir ki, 12-ci əsrdə bura müsəlman qəbirsanlığı olubdur və ərazi müsəlmanların idi. Yəni, belə bir fikir ermənilərdə, yenə deyirəm, artıq bir neçə yüz ildir ki, əsasın qoyublar və istəyirlər inkişaf elətlər, ya lakin mümkün deyil. Bu yaxınlarda mən bu faktı bir başqa kitabda vermişdim. Bilirsiniz ki, yalancı Tigranəkert adında bir şəhər qazırdılar Şahbulaqda. Həmən o qazıntının da rəhbəri Hamlet Petrosyandır. Bu, haradansa o kitabı tapıb oxuyub və mənə cavab olaraq öz mətbuatlarında yazmışdı ki, arxeoloji qazıntı aparmadan necəsə bu Hüseynov imarəti 12-ci əsrə gətirib çıxarır? Yəni, mən əlimdə olan, mənə qədər aparılmış elmi tədqiqatlar və üzərinin estampı çıxarılmış rəsmi elmi əsərlərə sadəcə istinad edərək dəqiq göstərə bilirəm ki, hətta orada metrlə göstərilibdir ki, məsələn, birinci türbədən neçə metr kənarda həmən qəbrə rast gəldik və 12-ci əsr olmağa artıq onların bütün dediklərini tamamilə alt üst edir. Bugün Allaha şükür sanki bu ağaçlar dirilib, yaşıllıq yavaş-yavaş qalxmaq üzrədir, bu bizi çox sevindirir. Yəni biz həyatı bura qaytardıq. Biz azərbaycanlı olaraq, Azərbaycan xalqı olaraq bura həyatı qaytarırıq və bunu yaşıllıqlar belə hiss eləyir. Nə qədər də onlar bizim abidələri məhv eləsələr də bu faktlarla, biz dünyaya faktoloji sübutlarla sübut eləyə biləcəyik ki, xanlıq burada yaranıbdır. Xanın yeri, yurdu, imarəti burada olubdur. Başqa yerlərdə onları axtarmaq lazım deyil. Yəni, bax, burada ilkin olaraq Qarabağ xanlığı yaranıbdır və burada da sona yetibdir bu xanlıq. Və biz ümid eləyirik ki, çox tezliklə, bunlar çox gözəl şəkildə olduğu kimi arxiv sənədlərinə görə, ondan sonra elmi ədəbiyyata əsaslanaraq bərpa ediləcək, konservasiya ediləcək və konservasiya zamanı ermənilərin bizə qarşı törətmiş olduğu vandalizmin, abidələrə qarşı olan genosidin əlamətləridir müəyyən bir qismini saxlayıb dünya ictimaiyyətinə bura gələnlərə mütləq göstərəcəyik. Və bununla da bir daha təkrar eləyirəm ki, bir dəfəlik bilək ki, Ağdam şəhəri Qarabağın yaranan vaxtda mərkəzi olubdur. Ticarət mərkəzi olubdur. Ticarət mərkəzi hakimiyyətin oturduğu mərkəz deməkdir. Qorunan mərkəz deməkdir. Müdafiə olunan mərkəz deməkdir. Yəni, buranın əhəmiyyəti bütün Azərbaycan üçün, bütün xanlıq dövrü üçün, Azərbaycan tarixi üçün çox əhəmiyyətlidir. Ağdam imarəti Qarabağın tarixidir. Qarabağın, Füzulinin, Şuşanın, Qubadlının, Laçının, Kəlbəcərin, hamısının tarixi oradır. Məncə bu bəsdir. Və o cür görmək lazımdır ki, Qarabağın tarixi oradan başlayır. Yəni, müasir tarixdən danışıram. Mən qədim tarixi demirəm mən. 4-cü, 5-ci əsr Alban dövrünü demirəm mən. Müasir dövlətçilik tarixi oradan başlayır. Bu, danılmaz bir həqiqətdir. Burada mütləq tədqiqat işləri aparılmalıdır, qazıntı işləri aparılmalıdır. Əgər qazıntı işləri aparılmasa, buranı bərpa eləmək qeyri-mümkündür. Yəni, yarımçıq yenə iş alınar. O vaxt nətər ki, yarımçıq iş alındı, indi əgər burada qazıntı işləri aparılmasa, arxeoloji tədqiqat işləri aparılmasa, işlər yenə yarımçıq ola bilər. Bu olan şeyləri biz bərpa eləsək, konservasiya eləsək, ora bir cənnətə dönəcək. Buna mən inanıram. İstər 70-ci illər, istər 80-ci illərdə aparılmış bərpa prosesində ola bilsin ki, tələskənliyə yol verilib, elmi araşdırmalar düzgün aparılmayıbdır və buna görə də artıq müxtəlif versiyalar ortaya çıxıb, müxtəlif fikirlər var. Amma mən düşünürəm ki, tədqiqatların yekununda axır nəticəyə gəlib çıxmaq mümkün olacaq, çünki hələ bir çox arxiv sənədləri var ki, onlara baxılmayıbdır. Pənahəli xanın imarət kompleksində əsaslı təmir bərpa işləri aparılacaq. Artıq bunun konsepsiyası üzərində iş gedir. Bu bərpa işlərinə hazırlıq görən müvafiq qurumlar bütün mənbələrdə, hətta bu verilişdə əhatə edə bilmədiyiniz, bizim əlimizin çatmadığı ən dərin mənbələrdə belə araşdırma aparır. Göründüyü kimi biz tarixçilərin, alimlərin, həm də yerli cəmaatın, imarətin içində, sağında, solunda yaşayan Ağdam sakinlərinin bu tarixi abidə haqqında məlumatlarını təqdim elədik. Yazılı mənbələrlə, arxiv materialları ilə
yerli cəmaatın əfsanələrdən, rəvayətlərdən, dədə-babalarından eşitdiyi müxtəlif variantlar, bilgilər arasında bəzən uyğunluq var, bəzən uyğunluq yoxdur. Hətta xan ailəsinə məxsus insanların qəbir yerləri ilə bağlı bəzən fikirlər uyğun gəlmir. Xan ailəsi üzvlərindən kimlərin bu imarətdə dəfn olunub olunmaması ilə bağlı bəzi fikirlər üst-üstə düşür, bəzi fikirlər üst-üstə düşmür. Əminik ki, konsepsiya üzərində işləyən mütəxəssislər qrupu bütün variantları toplayaraq və tarixi mənbələrə istinad edərək elə bir variant ortaya qoyacaq ki, imarət kompleksi özünün ən real tarixi görkəminə qayıdacaq.